Sende plastik cərrahiyyə harda var? Düzündə. Mən eləmişəm, burnumu eləmişəm, Aha. əməliyyat eləmişəm. Əslində açıqlanmırdım. Çünki o vaxtı reklama belə dedilər də, reklam eləyək, yoldaşım icazə vermədi ki, yox, sən elətdir, əslində onun istəyinə elədim. Çünki mən özümdən çox razı idim və fikirləşirdim ki, mənim burnum, yəni elə eybi yoxdur. Burnumu eləmişəm və kosmetoloji, bəli, kosmetologa getmişəm, müəyyən bir, nə bilim, belə deyim də, Dolğularım var, müəyyən bir vasitələrdən prosedürlərim var. istifadə, yəni eləyirəm prosedurlar, amma mən həmişə kosmetologa gedəndə deyirəm, məni dəyişmə. Qüsurum varsa onu, yəni qapa, ancaq belə. Bəs vücudunda? Yox, bədənimdə yoxdur. Dəqiq. 100% olsa hiss olunur yəni kamındakı Yaxşı. Ola bilər ama, hə? Əlbəttə ki, ola bilər gələcəkdə, ola bilər çox kökələrəm, nə bilim mən belə deyim də, ana olmuşam və yenə də olmaq istəyirəm. Müəyyən bir problemlər olarsa normal bir şeydir. Yəni abartılı olmamaq şərti ilə müəyyən bir əməliyyatlar eləyərəm.